Prezidentimizin sözleriyle devam etmek istedim. Benim gençlere hususi münasibetim var. Benim yüreğim sizinledir. Siz bütün işlerden bana arkalanabilirsiniz. Ben de sizi arkalanırım. Sözleri Azerbaycan devletinin gençlere etimadının, gençlerin ise prezidente mühabbetinin ve desteğinin bariz numunesidir. Azerbaycanımızın kasabamız olan Zığın, diğer kahramanı, diğer şehidi olan Mehmet'in atası Yusuf Bey de buradadır. Biz isteyelim ki onun çıkışını deneyelim. Onun bize nesnelerini bulalım. Gəncimi səhət salamlı. Bizim deməli bir yaxı qeyd edirəm, bir Bəşər nənəsi tutamışdı. İstəyirəm İsmailzadə Məhəmmədin atası, özü də 1-ci Qarabağ qazisi, oğlu da şəhid qəhrəmanımız. Füzuli atanı sizin alqışlarınızla. Onun uşağı idi. Çok ağırlı uşağı idi. Çok təmiyyəli uşağı idi. Tanıyanlar bilir. Nə deyim? Bacarıq, heykəl tıraş idi. Var mı ənənəsi burada sizsiz? Var. Atan yanında buyurun. Üçüncü gənclər özlərini vətən müharibəsində də göstərdilər. 44 gündə 44 gün ərzində torpaqlarımızı azad etdilər. Bunlardan da bir mənim oğlum oldu. Özü qayıtması da canlı vətən yolunda qurban verdiyi şəhid oldu. Can sağlıqdır. Gənclərə tövsiyəniz nədir? Gənclərə tövsiyə edirəm ki, vətəni qorusunlar, göz bəbəkləri kimi, necə bizim uşaqlar canlarını fəda elədi vətən üçün. Onlara da tövsiyə edirəm, vətən müqəddəsdir. Heç vaxt onu heç nəyə dəyişmək olmaz. Hamıza can sağlığı söyləyəm. Bütün şahidlərimizi, ruhu şad olsun, qazilərimizi can sağlığı arzulayıram. Sağ olun. Mən İsmailzadə Məhəmmədin 5-ci sinifdən 11-ci sinifə qədər 7 müddətində sinif rəhbəri olmuşam. Məhəmməd o qədər sakin, təmkinli, ağıllı şagird idi ki, deyə bilərəm ki, sinifdə oğlan uşaqları bəzən çox dəcəl olurlar. Yeganə şagird idi ki, mən bir dəfə də olsun Minarə xanımı məktəbə dəvət eləməmişəm ki, Məhəmməd hansısa dəcəllik eləyibdir, istəyir. Balacalıq dövründə istəyir, yeni yetməlik dövründə. Bak, burada bir məqam var, ha, uşaqlar. Baxın, bir dəfə də olsun valideyni çağırılmadı məktəbə. Yəni, şəhidlər dünyaya gələrkən nümunə olurlar. Bak, biləsiniz bunu. Kimi şübhəsi var, onlar hamısı gələr. Bəli, yəni, bak, budur. Həyat onları budur seçir. Buyurun. Hətta məni heç bir müəllim sinif rəhbəri kimi sinifə dəvət eləyib heç bir vaxtı söyləməmişdi ki, Məhəmməd nizam-intizam qaydalarını sinifdə pozubdur. Bu, həqiqətən, yəni, həqiqətdir. Bunu mən həqiqətən deyirəm ki, Məhəmməd çox nümunəvi şagird olubdur. Hətta Məhəmmədə sinifdə yaxınlaşıb söz deyəndə belə, onun abır həyasından mən müəllim olaraq belə utanıb başımı aşağı salardım. Onun gözlərinin içinə baxa bilməzdim.
Mən çox təəccübləndim, çox sarsıntı keçirdim Məhəmmədin şəhid olmaq xəbərinə alanda. Çünki Məhəmməd o qədər sakit şagird idi ki, yəni Məhəmməd könüllü olaraq müharibiyə yollanıbdı, ön cəbhədə olubdu, inana bilmədim. Və bir anlıq düşündüm ki, həqiqətən də Məhəmmədin timsalında şəhid olan digər şəhidlərimiz, qazilərimiz, onlar həqiqətən vətənpərvərdilər. O, öz igidliyini sinifdə yox, sinif yoldaşları ilə mübahisə eləyərək və yaxud da ki, müəyyən nizam-intizam qaydalarını pozaraq yox. Məhz azərbaycanlı olaraq azərbaycanlı vətəndaşlarla vuruşaraq yox, ermənilərlə vuruşaraq o öz necə deyim, mübarizliyini, öz qəhrəmanlığını göstərdi. Yəni, mən bütün şagirdlərimizə, gənclərimizə Məhəmməd kimi bir vətənpərvər şagird, vətəndaş olmağı arzulayıram. Və mən bütün gənclərimizi təbrik edirəm. İnşallah səsiniz hər daim ucadan gəlsin. Çox sağ olun, mənim.